Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mərkəzi Klinikanın baş həkimi Kamran Musayev millət vəkili Gənirə Paşayevanın vəziyyəti ilə bağlı açıqlama verib. Biqaz xəbər verir ki, baş həkim APA-ya açıqlamasında Gənirə Paşayevanın vəziyyətinin ağır olduğunu bildirib. Gənirə xanımın reanimasiya şöbəsində süni tənəffüs aparatına bağlı müalicəsi davam edir.